Daxili İşlər Nazirliyinin Nəqliyyatda Başpolis İdarəsinin, Su Nəqliyyatında Polis İdarəsinin əməkdaşları Ekologiya və Təbii Sərvətlər Nazirliyinin müvafiq qurumları ilə birgə paytaxt ərazisində eləcə də respublikanın digər bölgələrində yol kənarında, küçədə icazələri olmadan balıq satışı ilə məşğul olan şəxslərə qarşı mütəmadi olaraq profilaktik tədbirlər həyata keçirir. Sonuncu belə tədbir zamanı Xəzər dənizində ovlanması qəti qadağan edilən nərə cinsli balıqların satışı ilə məşğul olan 2 nəfər Rüfət Əliyev və Hacağə Aslanov müəyyən edilib. Polis əməkdaşları tərəfindən həmin şəxslərə məxsus obyektlərə baxış zamanı xeyli miqdarda nərə cinsli balıqaçlar onlarlaq götürülüb. Araşdırma zamanı bu şəxslərin müvafiq icazələri olmadan nərə cinsli balıqların qeyri-qanuni satışını təşkil etdikləri məlum olub. Polis idarəsində hər bir şəxs barəsində qanunla nəzərdə tutulan qaydada tədbir görülüb. Həmçinin su nəqliyyatında polis idarəsinin əməkdaşları tərəfindən dənizin sahil hissələrindən balıq qulağı, dəniz qumları, çay kənarlarından çınqıl daşları, həmçinin dənizin dibi ilə çəkilən dəmir boru kəmərləri və müxtəlif təyinatlı naqilləri kəsib satışını təşkil edən şəxslərə qarşı da ciddi mübarizə tədbirləri davam etdirilir. Bununla yanaşı idarənin xidməti əraziləri olan Qızıl Ağac, Sarusu və digər dövlət qoruqlarında baş verə biləcək neqativ halların qarşısını almaq üçün də ayıq saylı xidmət təşkil edilib.